Rayon Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları rayon ərazisində keçirilən reyd zamanı dayanacaqdan kənar saxlayan avtobus sürücülərini cərimələyib. Avtosferas xəbər verir ki, xüsusilə Sabunçu körpüsü ərazisində geniş dayanacaq olsa da, avtobuslar yolun hərəkət hissəsində dayanır və sıxlıq yaradır. Yol polisləri sürücülərə müvafiq izahatlar veriblər. Sürücülər sərnişinlərin dayanacaqdan kənar gözlədiklərini əsas gətirərək bu addımı atdıqlarını bildiriblər. Bu avtobuslar dayanacaqda dayanmağını siz tələb edirsiniz ki, burada saxlayın, yoxsa maaşı şoförlə gedib burada saxlayırlar? Bəli? Ölkəşmişim, camatın özəyində bu olmaz axı, burada saxlayır, dayanacaqdan kənarda saxlayır. Ay anam, bak gözəl bir geniş yer saxlayıblar ki, avtobus ora girə bilir. Qarşıda geniş yer saxlayıblar, rahat yer saxlayıblar ki, orada sizin orada yağış yağanda da örtüyü var üstündə ki, sizin... Həmşə buranı bilmişik, burada oturur. Sizden xahiş edilir, avtobus şoförlerine tələb edilmək ki, burada saxlayın. Siz orada gözləyirsiniz, bax indi bu sürücüyə 100 manat cərimə yazacaqlar. Nətər olur o? 40 qəpik pul verirsiniz, yazıq 100 manat cərimə olmur. Hə? Qardaş, bir demirəm. Bunu sən də saxlama da, orada saxla, gələcəklər arxanca. Onda bizə ağızdan çıxan sözləyirlər. Yox, olmaz elə şey. O yavaş-yavaş düzələcək. Yadınızdadır, sizi döyə-döyə orada saxlatırırdılar, burada saxlatırırdılar. Böyle kamera qoyulur avtobuslara. Bəs bu nə üçündür? Yəni həmişə burada saxlayırsınız? Yəni yoxsa... avtobusların hamısı burada saxlayır. Amma bilirsiniz ki, ora dayanacaq deyil, dayanacaq bu məsələ. Bəli, orada amma... Bəs niyə dayanacaqdan kənarda saxlayırsınız? Qarşımda avtobus var, mən məcbur gözləməliyəm, o geçsin, ondan sonra mən gəlməliyəm. Siz örtmə əməliyyatını eləyib, keçə bilərsiniz də qabaq. Bəli, onu da eləyə bilərik. Reyd zamanı bir neçə avtobus sürücüsü barəsində inzibati qaydada protokol tərtib olunub. Ümumilikdə həm sürücü, həm də sərnişinlər arasında izahat işləri aparılıb. Bu cür tədbirlər rayon ərazisində davam etdiriləcək. Nurlan Sakitoğlu, Avtosferas.